bir 5 dəqiqəli bir çıxış olacaq. Ondan sonra keçəcəyik sual cavaba. Xahiş edirəm ki, hamısını qeyd edəsiniz. Bizim maraqlı hədiyyələrimiz olacaq. Bir dənə elan edim hədiyyələri. Mun qrupdan və dayaq şirkətindən bu gördüyünüz hədiyyələr verəcəyik 2 nəfərə. Bir də mənim özü şəxsi kolleksiyamdır, amma təzədir. Mən özüm bu kitabdan almışdım, amma mənə də bir hədiyyə veriblər. O hədiyyəni gətirmişəm, burada sizə verəcəm. Kitabın adı maraqlıdır, Heç Vaxt Təkimə. Azad müəllimin bir növ çıxışını tamamlayan bir kitabdır. Kitab şəxsi inkişaf haqqında, əlaqələr qurmaq haqqında və satışla kim məşğul olursa oxumalı olduğu kitabdır. Bu kitabı ona verəcəyik 3-cü hədiyyə olaraq. Ona görə çox maraqlı sualları hazırlayın. Sualları seçəcək olan şəxslər spikerlərimiz olacaq. Çox sağ olun. 5 dəqiqədən sonra davam edəcək. Çox təşəkkür edirəm sizə. Təqdimata keçid almazdan öncə ötən gün bir Instagram storiesi çıxdı qarşıma və bilmirəm, bu necə bir təsadüfdürmü ya necə. Orada bir xanım izah edirdi ki, əgər siz daha çox gəlir qazanmaq istəyirsinizsə, öz gəlirinizi başqaları ilə bölməlisiniz. Yəni, əgər siz bir işi görürsünüzsə, həmin işi tək görməyin. Bir neçə nəfərlə birlikdə görün və həmin qazandığınız pulu da bölsəniz, sizin gəliriniz də çoxalacaq, əməkdaşlarınıza verəcəyiniz gəlir də. Yəqin ki, bu kitabda o qeyd olunub, mən belə düşünürəm. Heç vaxt tək yemə. Nəsə uyğunluq var, mənə belə qəribə gəldi bu kitabın bugün qabağıma çıxmağı. O deməkdir ki, həmişə yeni əlaqələr tapmalısın, ona həsr olunmuş bir kitabdır. Maraqlıdır. Günorta yeməyin, bəli. Kimləsə yemək lazımdır. Şam yeməkdir. Sual-cavab hissəsindən keçid almazdan öncə bir daha qeyd edim ki, artıq spikerlərimiz başa vurdular öz təqdimatlarını, sual-cavablarınızı artıq beyninizdə hazır edin. Qeyd edim ki, SAT Group şirkətinin konsalting xidmətləri haqqında qısa bir informasiya vermək üçün səhnəyə SAT Group Komersiya Konsalting komandasının rəhbəri Xəyal Çərkəzi dəvət edirəm səhnəyə. Xəyal bəy, gəlin. Buyurun, səhnə sizindir. Dəyərli forum iştirakçıları, hər birinizi salamlayıram. Qısa bir zaman ərzində SAT Group-un konsalting xidmətləri haqqında məlumat verəcəyəm. Həm də bir yeniliyi diqqətinizə çatdıracağım. SAT Group artıq 7 ildir ki, bildiyiniz kimi, konsalting xidməti göstərir və konsalting xidmətlərimiz KOB-lara və iri biznes subyektlərinə aiddir və konsalting məhsullarımız 2 istiqamətdədir. Kommersiya konsaltingi və insan resurslarının idarə edilməsi üzrə konsalting dəstəyi. Şirkətinizdə biznesin diaqnostikası, marketing və bazar araşdırmaları, satış, marketing və idarə etmə sisteminin qurulması və təkmilləşdirilməsi xidmətləri bizim kommersiya konsaltingi də əhatə olunub. İş analizi, əmək haqqı və performans menecment sistemi, dərəcələnmə, bu kimi xidmətlər isə bizim HR konsalting xidmətlərimizə aiddir. Yenilik nədən ibarətdir? Yenilik ondan ibarətdir ki, biz Azərbaycan bazarında ilk dəfə olaraq sərişdi əsaslı qiymətləndirmə modeli formalaşdırmışıq və SAT Group-un bazasında qiymətləndirmə mərkəzi yaradılıb. Bunlara nələr daxildir? Sizin şirkətinizdə əməkdaşların təcrübə, bilik və bacarıqların sərişdirəsinin ölçülməsi üzrə xidmətimizi təqdim edirik. Və əlavə olaraq bildirim ki, biz artıq son 5 il ərzində 70-dən çox yerli və xarici şirkətə konsalting dəstəyimizi göstərmişik. Ümumilikdə konsalting təcrübəmiz 25-dən çox sektoru əhatə edir. Konsalting xidmətləri barədə daha ətraflı məlumat almaq istəsəniz, foyedə yerləşən konsalting sitəyində yaxınlaşa bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun. Keçirik suallarımıza. Buyurun, birinci siz adınızı zəhmət olmasa deyin və sonra sualını kimə imal edirsiniz? Salam, hər kəs salamlayıram. Mən Leyla Verdiyeva, Creatime Reklam Poliqraf şirkətinin icrası rektoruyam. Sualım da Orxan bəyədir. Biz özümüz istehsalçı olduğumuza görə sizlə çox razıyam ki, hər zaman satışa köklənirik, satışı daha yaxşı eləməyə çalışırıq və satış komandası gedir, yüksək səviyyədə satış eləyir. Amma sonra arxa cəbhəyə sorun yaşayırıq. Sizcə bu halda nəyiniyək biz, bu arxa cəbiyə nə deməliyik, necə müraciət eləməliyik? Müəllimin də dediyi kimi, mənim iş vaxtım bitdi, mən getdim, müştəriyə deyərsiz sabah həll eləyirik, sabaha keçirdin vaxtını. Bu arxa cəbiyə nə cavab verək, necə eləyək sizcə? Çox sağ olun, təşəkkür edirəm öncədən. Mən təşəkkür edirəm sualınıza görə. Belə deyək, əslində, proses yanaşmasında satış prosesi yalnız bizim satış işçimizin müştərinə kommunikasiya prosesi kimi düşünülmür.
satış prosesi dedikdə bütün bu mexanizm düşünülür. Yəni artıq məhsulun təqdimatına başlandığıyla hesablanır və dediyimiz kimi bütün proseslər sinxron şəkildə qurulmalıdır. Yəni məhsulun satışı yalnız məhsulun təqdimatında deyil. Yəni nümunə olaraq verim mən bir özəl məktəblər seçiminə başlayarkən sadəcə girirdim və kənardan proseslərə baxırdım. Mən onun reytinginə, məsələn 700 ballıqdır, odur, budur, onlara baxmırdım. Kənardan baxırdım ki, məni kim qəbul eləyir, hansı sistemdən kimi ötürürlər, necə gedir, sistemə baxırdım. Və həqiqətən də sistemi effektiv olan bir məktəb seçmişdim. Bu mənə güvəncə verir ki, əgər sistemli yanaşırlarsa, bunların təqdim elədiyi xidmətin də keyfiyyəti var. Ona görə siz də öz şirkətinizdə yalnız satışa fokuslanmalı deyilsiniz. Kompleks yanaşmalısınız. Burada ən vacib bir şey odur ki, hər kəs öz qalasından çıxmalıdır. Öz qalasından çıxmaq dedikdə, maliyyə öz otağında ancaq maliyyəni düşünməməlidir, logistika öz otağında ancaq logistikanı düşünməməlidir və ya marketing get-sat mənlik deyil deməməlidir. Hər kəs biz bir masa arxasında toplaşıb satış prosesini danışmalıdır. Proses əsaslı idarə etməyində ən özəl xüsusiyyətlərindən biri budur ki, korporativ yanaşma lazımdır. Yəni, satış prosesinin sahibi olsa, satış komandası olsa da, o prosesin iştirakçıları var. Bunlar kompleks şəkildə müzakirə edib, bir yerdə qərar verməlidirlər. Bir yerdə qərar verilən qərarlara etirazlar az olur və ona dəstək etapı başlayır. Çünki o qərarı axı hamısı birlikdə veriblər. Yəni, ona bəhanə gətirə bilməzdir. Nə olsun, nə sən satdın, mən 3 günə nətər istəyəsəl edəyim, nə olsun, 5 günə sən satdırma deyim, sən amma mən nətər edəyim. Bütün bu prosesi birlikdə qərar verildiyi üçün həm qarşılıqlı sinxronluq olur, həm də proses effektiv şəkildə gedir. Ona görə mütləq surətdə hər kəs öz qalasından çıxıb və yax, müəllimin dediyi kimi bir masa arxasında oturub sinxron şəkildə bütün prosesləri yanaşmalıdır. Çox sağ olun, Orxan bəy. Sizdən xahiş edirəm, Twitterdə mən baxıram şəxsən buradan. Sat 2020 hashtag-indən sual yaza bilərsiniz, oxuyacağım. Buyurun, siz sonra Murad bəy. Edgar Abdullayev, United Payment şirkəti. Mənim sualım çox hörmətli Fərid müəllimədir. Fərid müəllim, deyək ki, rəqibimizlə biz eyni məhsul satırıq. Tutaq ki, qarantiyə məktubu, istehlak krediti və bütün funksionallarımız eynidir və doğrudan rəqib məndən ucuz qiymətə verir. Bayaq siz qısaca bu haqda dediniz, amma mümkünsə elə hamımız eşidib faydalanardıq. Hansı fənd, o trik, nə istifadə eləməyi tövsiyə edirsiniz həmin məqamda? Çünki bəzən olur ki, özün də baxırsan ki, düz deyir də, eyni şeydir, o ucuz verir. Orada neyniyək? Çox sağ olun. Öz dediklərimiz mi qarşı istifadə edirsiniz? Okey, yəni buna bir kompleks yanaşsaq, biraz da xanımın sualına cavabda. Yəni, nədəsə üstün olmalısan. Rəqib tam eyni ola bilməzdə, nədəsə çatışmamazlıq var. Ona görə də bu proseslərin bir neçə hissəsində, yəni biz adi, elə bəlkə də sizin də sualı cavab olar, bir-bir hal var idi, harada ki, back office, həmişə gəlir şikayət edir ki, bu nədir, onlar bonusu da onları alırlar, hər şey olardı, mən nə qədər müqabilə yazacağım və yaxud da mən nə qədər buna o bugları düzəldəcəm. Biz, satış komandası özünün təklifi oldu. Satış komandan rəhbərlərə gəldilər ki, biz hazırıq öz bonusumuzdan 100 manat deyir, 20 manatın kəsin bir bonus pul yaradın, oradan onlara verin. İndi özümdən deyirəm də, demişik ki, bir müqavilə yazana 5 manat pul verəcəyik. İnsanlar orada həmən o back office-in işləyədi, o sənətlər götürüb evdə qeyb yazdılar, çünki evdə gedib 4 dənə müqavilə yazsam 20 manat misal üçün cibimdədir, yəni mən özümdən deyirəm o məbləqləri. Burada da, yəni sənin haradasa üstünlüyün olmalıdır, mümkün deyil də sən tam eyni gedəsən. Ola bilsin ki, sənin hansısa bir prosesin daha tezdir. Çünki insana tək qiymət vacib deyil müştəriyə. Yenə də baxırım müştəriyə. Misal üçün, aşağı segment müştəridə 100 milyon kredit götürsə, 0.5%-in davasını bəlkə də bütün idarəyən gətirib qoşundan müharibəyə hazırdır da. Amma SMİ-də, mikro segmentdə onun üçün başa sarsı keçir, 2% səndə illik gələr 70 manat, o da məndən qeyb dəvə abed eləyərik, yola versin, gedir də, misal. Ona görə də sən nədəsə üstün olmasın, ya çevikliyin, ya xidmətin, ya münasibətin. Mən indi çətini çəkərim də, bəlkə də hansısa bir konkret case olsa, onu da bir yerdə düşünərdik. Amma mən həmişə tərəfdar olmuşam ki, qiyməti bazardan aşağı eləməmək, amma xidməti həmişə ən üstün eləmək.
Və özümüz də istifadəçiyik, adi bir, dünən də o misallığa gətirdim. Nə bilim, saçımızı qıxdırmağa gedirik, maşımızı yüzdürürük, bilməm, hansısa bir fərqli xidmət. Baxırıq orada, yox. Çünki bizə lazımdır yaxşı xidmət. Gəldik, nə bilim, bir dənə çay iç gözdə bunu qutaram, saçımı qırxacam. Və ona gəlsən, o çirətdir, o səni artıq istəndirir. Və gedib bahal versin. Yəni, ona görə də o incəliyi haradasa tutmuşsansa ki, boşluğu, orada sən artıq uddun. Amma ki, bu birisi tərəfdə, yəni laf eyni olsa, onda yəqin ki, ən azından qiymətli uyğunlaşdırmalısın, çünki başqa yolun yoxdur. Amma qalır ki, eyni şeydir sənin bək tərəfin ki, o sən qazandığından hamı faydalanmalıdır və onda heç kim deməyəcək ki, gözlə mən gedim evə. Çünki gəlib deyəcək ki, sənə nəsə lazımdır, lazım deyəsə mən gedim evə. Orada insanlara münasibəti və qazancı həmişə bölünməlidir ki, o hisslər olmasın. O halda komanda tam düzgün işləyəndə, prosesin düzgün olanda sən rəqibdən üstünsən. Çox sağ olun Fərid bəy, təşəkkür edirəm. Buyurun xanım, sonra Murad bəy, sonra arxadakı xanım, sonra siz. Günay Abdullayeva, hər üç spikerə çox aydın şəkildə izah elədiklər üçün təşəkkür edirəm. Sualım Orxan bəyədir. Proses əsaslı satış idarə etməsi şirkətlərdə nə vaxt başlamalıdır? Yəni, şirkət hansı levela gəlməlidir? Əməkdaş sayı, dövriyə və yaxud da ki, level olaraq? Və bir də varmı təcrübəvizdə ki, bu proses... Əməkdaşlar nə vaxt adapt olacaq bu prosesə və tam sizin istədiyiniz kimi, göstərdiyiniz saat çarxı kimi fəaliyyətə başlayacaq? Təşəkkür edirəm. Sağ olun. Mən təşəkkür edirəm sualınıza görə. Proses əsaslı idarə etmə effektiv olar ki, bir şirkət qurulmamışdan öncə formalaşsın. Çünki sistemlənmiş proseslər əsasında sən öz komandan da effektiv təşkil edə biləcəksən. Yəni, oturuşmamış proseslər düşünsəz, siz fikirləşəcəksiniz, tamam, mən bunu qururam, satış eləyəcəyik ona, 10 dənə bu satışçı yığım, 2 dənə maliyyəti, 3 dənə yəqin HR bəs eləyər, falan filan, belə düşünəcəksiniz, xaotik. Və sizin burada böyük ehtimal ki, qaçırdığınız bir israflar olacaq. Və siz ilk biznesə addım atdığınız addımda sizin üçün ekstra qaynaqların sərfinə səbəb olacaq, yəni israfa səbəb olacaq. Formalaşdırdıqdan sonra proseslərinizi artıq siz komandanızı effektiv formalaşdıra bilərsiniz. Çünki bu addımlar hamısı oturuşmuş şəkildə olanda bura neçə adam lazımdır bilirsiniz, hansı texniki vasitələr lazımdır bilirsiniz, hansı həcmdə ofis, maliyyə vəsait lazımdır. Bütün qaynaqlarınızı standart düşünə biləcəksiniz. Amma bu o demək deyil ki, bir prosesə başlamışsınızsa, bir biznes fəaliyyətinə başlamışsınızsa artıq gecikmişsiniz. Yəni, belə deyək, üzməyi öyrənib də, dənizə girib üzmək olar və ya dənizdə fırlanıb da orada üzməyə öyrənib də üzmək olar. Yəni, heç olmaması gecdən daha pisdir, amma gec olması da problem deyil. İstənilən anda toparlamaq olar. İkinci sualınızda isə cavab olaraq bildirirəm ki, proseslər hazırlanarkən mütləq surətdə önəm verilməlidir, komanda ilə bir şəkildə formalaşdırılmalıdır. Yəni, onların fikirləri, onların təcrübələri, onlara izah olunmalıdır. Onlara oturdular, işlərini gördülər. Arxada bir ofisdə 5 dənə qalstuklu adam oturdu, vərəqə yazdı, prosesi gedin eləyin deyəcək formada deyil, təbii ki. Bu, sahəyə düşərək, onlarla bir yerdə müzakirə edərək, komanda şəklində, sinxron şəkildə hazırlandığı üçün onlar özləri də bilmədən, siz özünüz də bilmədən artıq bu proseslərə hazır olacaqlar. Çünki hər bir şeydən artıq məlumatlı olacaqlar və İştirak etdikləri üçün müqavimət olmayacaq, tam rahatlıqla qəbul edəcəklər. Mən bəlkə də növbəti sualda imkan olacaq demək istəyirəm, bu anda çıxış eləmək istəyirəm, bir söz deyəcəm. Hal-hazırda biz proses əsaslı idarə etmənin effektini yaşayırıq. Həm spikerlər olaraq, həm də siz qonaqlar olaraq. Siz maddi vəsait vermişsiniz, biz də hər kəs üçün dəyərli olan zamanımızı burada sərf edirik. Siz düşünə bilərsiniz ki, biz bilet aldıq, 250 manata satış tamamlandı. Gəldiniz burada, heç bir proses sinxron şəkildə getməsə, nə sizə, nə də təşkil edən tərəfə zövq verməyəcək. Amma bura girdiyimiz andan proseslər o qədər zövqlü və sinxron şəkildə gedir ki, bizim satışımız, buranın satışı, bu xidmətin təqdimatı əsas mahiyyətini daşıyır. Mən bu sinxronluğa, bu back ofisdə, arxa cəhbədə çalışan bütün təşkilatçılara, SAT Group komandasına təşəkkür edirəm, bir xahiş edirəm, bir ürəkdən alqışlayaq ki, bizə bu zövqü yaşatdı. Çox sağ olun, təşəkkür edirəm. Murad bəy sual versin, sonra arxadakı xanım olacaq sual verən. Sonra buradan bir nəfər götürəcəm, sonra arxadan bir nəfər var. Sonra sizləri götürəcəm, sonra oradan götürəcəm, sonra sizləri götürəcəm. Ürəyimiz genişdir. Yerləşdirərik.
Mənim sualım hörmətli Fərid bəyədir. Fərid bəy, çox sağ olun. Ümumiyyətlə, bütün spikerlərə təşəkkür edirəm məlumat üçün. İki qısa sual verəcəm. Fərid bəy, xoşunuz gəlsə ikisinə cavab verərsiniz, gəlməsə birinə cavab verərsiniz. Demək, birinci sual ondan ibarətdir ki, sizin təcrübəniz maraqlıdır mənə. Satıcı bir öz komandanıza satıcı seçərkən üç hansı göstəriciyə fikir verirsiniz? İkinci sual da ondan ibarətdir ki, satıcının, yəni satış menecerinin fiks maaşı çox olmalıdır yoxsa bonus? Fiks maaş. Fiks maaş, ha. Yoxsa bonus? Okey. Birincidən, gəl ikinciyə tez cavab verim. Fiks, yəni belə bir ümumiyyətlə anlayış var da ki, fiks maaş daha az olmalıdır, bonus daha çox olmalıdır. Yenə də bayaq bonus modelini çox detallı danışamadım. Bonus modeli belə bir şeydir ki, sənin instrumentində istədiyin kimi qurursan da, yəni orada formula yoxdur. Baxırsan bazarın tələblərinə, misal, mənə corporate sektorda lazım olan RM qiyməti nə qədərdir? Onun və həmişə çalışan daha üstün olsun. Çünki bu insanın bu insan istəsində sənə daha maraqlı olmalıdır. Amma effekti fiks maaş aşağı, bonusu yuxarı olması bu daha effektiv modeldir. Bir də yəni ən vacibi əsas odur ki, bonus modeli olsun. Bonus modeli vaxtı-vaxtında çatsın. Çünki bizim özümüzün hamımız eləyik də. İndi baxırıq, biraz misal instansiyada məbləğlər dəyişir və s. O ən vacibidir. Çünki satıcının bonus modeli olmasa, onun satışa marağı yoxdur. Amma bunun üçün də tək satıcı da çox da onun qabağa aparanda istərsiniz o back tərəfindən çox asılıq var. Yəni tək bir tərəf deyil. Bunun arxa hissəsi var da. Yəni onun mütləq tənzimlənməlisən. Yəni bu bir hansısa bir kitabı yoxdur da. Mən daimi hər il biz onlara baxırıq. Hər bir istəyə görə baxırıq. Biz əməkdaşlarla görüşürəm, özüm bilə bilər ki, ən azından çalışıram indi. Kurasda 800 nəfərdən çox adam var. Heç olmasa bir nəfərlə bir dəfə şəxsi bir görüşüm olsun. Bir dəfə baxırız da olanda bu bonus modelindən bağlı. Deyirlər ki, siz necə qurmusunuz ki, biz heç kimimiz maksima çatmamışıq. Yaxşı pointdir. Bu insan mənə ağzından deyir ki, göstər bir dənə ən güclüsünü, mən də onu özümə ona oxşadım. Və yaxud da yaxşı gələ demədi ki, gəl bir özünü elə görüm, eləyə bilirsən. Onu səhvimizi başa düşdük, tez düzəltdik və onu bərpa elədik. Amma effektiv modeli sözsüz ki, fiks aşağı olub, bonusu yuxarı olmaq. O daha effektivdir. Birinci sual isə satıcını seçərkən, satıcını seçərkən 3 dənə ən vacib göstərici. Bax, segmentdən asılıdır, sən mi deyim. Misal üçün, korporativdə seçəndə daha çox mənə lazım olan, misal üçün, özüm də çünki o sahədən çıxmışam. Mən özüm korporativ satıcı olaraq, sonra SM-ni quranda çox böyük bir streslər keçirdirdim də. Çünki mən öyrəşmişəm fərqli şirkətin işləməyindən gəlir, insandan da çox getmir. Fərqli düşüncələr, fərqli yanaşmalar, mən o biznesi quranda heç nə, iş getmirdi ilk vaxtda. Axırda ki, mənə gəlib başladılar ki, bu psixologiyanı sən işləyə bilməzsən. Ona görə də, yəni menedjer olaraq yenə dəyişə bilərsən, amma o komandanı tez qurub uğurlar, nailiyyətlər əldə eləmək istəyirsənsən, onda sən çalışırsan ki, hər segmentə uyğun. Misal üçün də, korpda biz istəyirik ki, insan daha çox belə deyim. Amma bir ilk sualım mənim hamısının odur. Sənin özünün ətrafı nədir? Neçədən dostun var? Yaxın dostun nə qədərdir? Haralarda oturursunuz? Neyinirsiniz? Yəni, bu çünki vacib amillərdir. Korporativ sektor da bu çox vacibdir. Bayaq o mən gətirdiyim misal var idi ki, o insanla ilk qurma. Hansısa bir şirkət rəhbəri, hansısa bir restoranda oturursa, sənin də daim orada gözü artıq ürgəşibsə, o artıq sən bir nol qabaqdasın. Çünki sən ondan, o bilir ki, səndən düşüncələr artıq eynidir. Amma eyni yanaşmalı insanı mən göndərsəm, misal, mikro segmentə, təsəvvür ki, mikro segmentdə mənə lazımdır, sahib, xırda sahib gəlir. Taksi sürücüləri, bilməm, volt sürücüləri, hansı ki, böyün açıblar belə. Ona gəlib desən ki, sənlə cappuccino yanında latte, süd olsun, bəy orada oturma, burada otur. Artıq o səndən qorxacaq, çünki sən onun dilində danışmırsan. Ona görə də hər segmentə uyğun, yəni heç nifqom suç istəmir, kimisə xətinə dəyməkdir, amma hər segmentin özünün uğurlu satıcısı var. Və onun, yenə də o bayaq dediyim, onun həyat tərzidir. Misal üçün, bir biznesimdə gedir cümə məhcidinə, o birisi deyir ki, mənə bilet alın, gedim, nədir o, çempionat qatar, orada gedim, heç olmaz, biraz əl çalım, mən biləm ki, sağımda, solumda mənə lazım adamlar olacaq. Onlar fərqlidir və o istərsiniz ora uyğun adam tapmazsın. Misal üçün, bizdə VIP segment var, VIP tam fərqlidir. Orada o insanı, biz VIP-i ilbəylə qiymətini artırırıq və ilbəylə müştərilər gəlir. Çünki artıq, yenidir, qiymət bayaq Edgar Bey dediyi kimi deyil. Yəni, orada qiymət rol oynamır. İnsanların işləməyəsi. Və onu da sən öz və şərik eləyən sonra dediyimiz motivasiya sistemində
O orada ümumiyyətlə müraciət gəlmir də səhə ki, bir dənə bu da ucuz eləyək, bu tarifi aşağı salaq, yəni burada endirim eləyək. Elə hələ çaxlayıram arada. Bir arada bir deyirəm ki, insafsız olsun bu adama da çıxmasam o eləməzdi də. Yəni o model düzgün qurulsa, hamısı əla işləyir. Çox sağ olun Fərid bəy. Təşəkkür edirəm. Arxadakı xanıma zəhmət olmasa mikrofonu verin. Sonra buradan bura gətirərsiz zəhmət olmasa. Hər kəsi salamlayıram. Mən Aksana Cəfərova, nitq təlimçisiyim. Sualım Azad bəyədir. Azad bəy, məhsul və xidmət satan hər kəs rəqabət halındadır. Və bu gün burada böyük bir auditoriya var. Bu auditoriyanın güvənini, inamını necə qazanmısınız? Birinci sualım bundan ibarətdir. Və əgər məhsul xidmət satırıqsa, brend olmaq üçün nə tövsiyələr edərdiniz? Təşəkkür edirəm öncədən. Çox sağ olun sual üçün. Təşəkkür edirəm ki, elə düşünürsünüz. Məncə güvən qazanmaq bayaqdan Orxan bəyin də dediyi məsələ ilə bağlıdır ki, yəni söz verir, satış eləyəndə sən vəd verirsən və o vədə əməl eləməlisən. Satışa həm də bu aiddir. Yəni satış adamı bəzən özü qabağa düşüb müştəriyə söz verdiyi keyfiyyətdə, vaxtda xidmətin görülməsini təminləməlidir, push eləməlidir komandanı. Bəzən belə olur. Amma idealda odur ki, proses qurulsun, hər şey aydın olsun, şəffaf olsun. O halda artıq şirkətə güvən, bir var şəxsə güvən yaransın, bir də var şirkətə güvən yaranır. O halda ki, biznes proseslər qurulub və satış əməkdaşı da bilir ki, hansı müddət üçün sözü verə bilər, hansı müddəti, hansı keyfiyyəti söz verə bilər. Bu daha təbii ki, ideal variantdır. Qaldı ki, xidmət satışında brendləşmək üçün təbii ki, sən keyfiyyətli iş görməlisən və bunu da çatdırmalısan insanlara və bunun üçün sənin təbii ki, strategiyan olmalıdır. Yəni, belə deyək də, bəzən belə sual verilir ki, hansı bir dənə priyom var ki, o priyomu işlədəsən və brendləşəsən. Belə deyil də, yəni, bu strateji olmalıdır. Sən düşünməlisən ki, mən kimin gözündə uğurlu brend olmalıyam. Onların məndən gözləntisi nədir? Bunu araşdırmaq lazımdır. Və sonra öz xidmətini, keyfiyyətini də ona uyğunlaşdırmalısan. Onlar üçün nəsə hazırlamalısan, onları məmnun salıb bunu da reklam eləməlisən. Bunu da daha çox insana çatdırmalısan. Bu, davamlı bir prosesdir. Bu, bir günə olan deyil. Davamlı olaraq əziyyət çəkmək lazımdır. Yəni, brendləşmə daha çox zəhmətdən ibarətdir. Nəinki kreativlikdən, mənim fikrimizə. Çox sağ olun, Azadlar. Zəhmət olmasa mikrofonu verin, burada bir nəfər sual vermək istəyən var. Samir Əbibov, Besom MMC. Mən satış sahəsində çalışmıram. Orxan bəy dediyi kimi, məndə arxa cəbhədir, təchizat departamenti. Amma mənim sualım Azad bəy və Orxan bəy, hər əviz ayrı-ayrı eyni suala cavab verməyinizi istəyirəm. Sizin rəhbəri olaraq Azad bəy, sizin də satıcı olaraq, yəni hər şeyi qoyun qırağa, bir satıcı olaraq suala cavab verin. Məsələ nədir? Bizdə istehsal sahəsidir. Təbii ki, bəzən məqamlar gəlir ki, arxa cəbhə istədiyimiz effekti vermir. Mən outsourcingə gedə bilərəm. Yəni, səlahiyyətim də var və onu eləyə biləcək əlaqələr də var. Amma burada nə əmələ gəlir? Qiymətdən daha ötə bir şey. Mənim işçilərimin əzilmə metodikası gedir və amma ikinci bir tərəfdən də satış menecerim onu eləməsəm, müştərin yanında pis vəziyyətdə qalır. Mən burada, yəni, hər iki halda kimisə seçmək məcburiyyətində qalıram. Ona görə iki nəfərin, birinin rəhbər olaraq, birinin də satış menecer olaraq fikrini almaq istəyirəm. Yəni, sual da bundan ibarətdir. Belə bir vəziyyətdə təchizat qərar versə outsourcingə, rəhbər necə düşünər? Satış meneceri necə düşünər? Təşəkkürlər. Belə cavab verim. Deməli, Murad bəy. Birinci, çox geniş yayılıb ki, satış əməkdaşları satmaq üçün real olmayan vədlər verirlər. Bu da çox geniş yayılmış bir şeydir. Yəni, görür ki, sata bilmir, deyir ki, filan kəs sənə neçə günə söz verib? 5 günə, mən 3 günə gətirəcəm sənin üçün. Yüklür də, yəni, öz... Yəni, başqa, satışı başqa cür bacarmır. Sadəcə rəqibin elədiyindən daha sürətli, daha ucuz deməklə satış edir. Yəni, bir bunu təhlil eləmək lazımdır ki, vəziyyət budur ya yox. Çox geniş yayılmış məsələdir. Və yox, belə deyilsə, proseslərimizə problem varsa, proseslərimizi düzəlməliyik, çalışmalıyıq. Əgər özümüzdə bu resurs varsa, bunları işlək
bunları yani işletmeden saklayıp outsource eləmək təbii ki mənasızdır da. Yani axı özümüzde olan resursa pul xərcləyirik, elə ondan da istifadə edək də. Prosesimizi düzəldək. Tez həll, yani o baş ağrı dərmanı atmaq kimi olmasın da, tez həll elədik, ama sənin daxilində də bu problem var. Bunu da mütləq düzeltmek lazımdır. Yani ikinci tərəf bu ola bilər. Ama elə də ola bilər ki, bəli, bizim əlimizdə işimiz çoxdur, outsource ehtiyac var, ilərik. Yani burada normaldır. Sadece keyfiyyətə biz özümüz nəzarət eləməliyik. Sən sonra müştəriyə deyə bilməzsən də, qardaş, bağışda başqa yerə vermişdi. Onlar da bizi şeylədilər də, yani podvalit elədilər, ruhsat demişkən. Belə də olmamalı. Nəzarət tələb eləyir. Belə üç nüans bu dəqiqə ağlıma gəldi. Satış menedjerləri bilmirəm necə düşünür, amma mən biznes proseslərinin rəhbəri kimi düşünürəm ki, yəni mən satış menedjeri olaraq çalışmamışam. Belə deyək, 10 ildir mən FMCG sektorundayam və bir müddət şirkətlər bütün xidmətləri özləri görməyə çalışdılar. Daha sonra fikir verdilər ki, bu əlavə xırda xidmətlərə əlavə pul çıxartmayayım deyənə İşçi yığdıqca əsas fokuslarından çıxırlar. Gündəlik mövzuları maşınların təmirindən necə məşğul olaq, IT proqramist necə olsun, o necə olsun, bu necə olsun. Satışdan danışılan mövzular çox aşağı düşdü. Müəyyən bir dövrdən sonra, təbii ki, qlobaldan da gələn bir təsir var idi. Artıq böyük şirkətlər əsas ana funksiyalarından kənar digər support funksiyalarını outsource üstünlük verirlər. Outsource bəlkə də bir çox şirkətlər üçün xərc kimi görsənə bilər, amma outsource xidmətin cəlb olunması bir çox hallarda üstünlük yaradır. Çünki həm çevik qərar verirsən, əgər şirkət uyğun deyilsə, anidən başqa bir keyfiyyətli şirkətə dəyişə bilirsən. Amma sən bir komandanı almağın, formalaşdırmağın, ondan sonra da uyğun gəlməsi onu işdən çıxartmaq üçün humanist duyğulara qapılırsan. Lakin ana funksiyalar var ki, hansı ki satışdır, təchizatdır, istehsalatdır. Bunları mümkün qədər şirkətin özünün aparması optimaldır. Çünki orada çox dinamik və çevik qərarlar verilir. Sən outsource şirkətə hər istədiyi dedikcə səhə başlayır faktura kəsməyə. Çünki sən oradan öncədən nə situasiyalar baş verə biləcək, tam əminliklə deyə bilmirsən. Ana funksiyalarını özünüzə aparmağınız, lakin sizə o qədər də satışınızda əsas mahiyyət daşımayan, şirkətinizin fəaliyyətində əsas mahiyyət daşımayan fəaliyyətləri mümkün qədər kənar outsource-lara verməlisiniz. Bu, yeməkxana xidmət ola bilər, avtomobilləri özünüz almazsınız, icarə xidmət götürə bilərsiniz, IT xidmətləridir, saytlardır, SMM-lərdir. Bunları outsource-a təqdim etsiniz, daha effektiv olar. Çox sağ olun. Zəhmət olmasa, siz sual verin. Salamlayıram mən də hər birinizi. Bugünkü görüşümüzün sponsorlarından biri olan Unimetal şirkətinin korporativ satış meneceri Elgün Əliyev. Mənim sualım Orxan bəyədir və yaxud da Fərid bəyə cavablandıra bilər sualımı. Əməkdaşlıq etməyə çalışdığımız şirkətlərdən bəzən qeyri-peşəkar satma maçılarla kontraktlı ünsiyyətdə olduğumuz dövrlər olur. Yəni, həmin vaxtda, misal üçün, elə bir material sifariş etmək istəyirlər ki, bu onların işinə tam yaramır. Onun əvəzində mən ona daha bəlkə az maliyyə başa gələn bir material təklif edib onu sata bilirəm. Onun mən öz şəxsi fəaliyyətimdə, yəni şəxsən özüm iş gördüyüm zaman, yəni onu həmişə o istiqamətdə yönələrəm. Lakin onun dediyi kimi, fərqli material, onun işinə görməyəcək bir baha materialı mən ona satıb, daha çox büdcə qazandırmaq mı yaxşıdır, yoxsa ki bu prosesi, yəni mənim hazırda davam etdirdiyim kimi davam etdirmək daha yaxşıdır? Satış gözündən baxsaq, o nə istəyir onu verir də, yəni bu qədər bəsit. Yəni bəli, yəni orada elə olmalıdır. Amma siz düşünə bilərsiniz ki, bu anlıq münasibətlərdir, yoxsa davamlı münasibətlərdir. Siz onları, təbii ki, əslində sağlam materialların onlara gətirdiyi, belə deyək də, uzun dönəmli, uzun müddətli qazancları ikna eləməyə çalışmalısınız. Amma hər bir halda yekun qərarı verən qarşı tərəfdir. Çünki sizin görmədiyiniz və ya görə bilmədiyiniz və ya sizə kommunikasiya eləmədikləri bir çox səbəblər ola bilər. Yəni siz satış olaraq qarşı tərəf nə istəyirsə, onu təqdim etməlisiniz, təbii ki. Mən belə düşünürəm. Çox sağ olun. Deməli, mən bir sual Twitterdən oxuyacağım. Deməli, Anar Nəbi ünvanlayıb Fərid bəyə, məhsul yaradanda, niyə ancaq məhsul yaradanda əcail metoddan istifadə edirsiniz və konkret misal verə bilərsiniz, feedback falan necə olub? Qoşuldu. Əcail metoddan niyə deyəndə biz ümumiyyətlə artıq 2 ildir siyasətdə dəyişirəmişik ki, o
istiqamət bankda əcal metodologiyayla işləyəcək. Deyim ki, rahatdır, mənim özüm üçün fərd olaraq o qədər də rahat deyil. Çünki biz özümüz istər-istəməz fərqli yanaşmaya geçmişik. Mənim oradan da bir kuratsam da var, əcal bir tribe deyirlər, orada departament bizim dilinə desək. Və orada tam yanaşma fərqlidir. Əslində çox gözəldir, orada komandada hər bir rolun iştirakçısı olur. Və misal üçün, hansısa məhsul yaradanda, satışdan da var, IT-dən də var, flowları düzəldən insan da var. Onlar komanda olaraq bütün prosesi çox yaxın, yəni bir-birini tamamlayırlar. Bu ən vacibidir. Məhsulu həyata keçirdən, yəni məhsulu bıraxandan sonra da onun komanda olaraq cavabdır. Adətən təşkilatlar nəyinə üzləşirik? Satış deyir, mənə falan şey lazımdır. IT deyir, gözlə biznes prosesləri geçsin, onu yazsın, versin mənə. Orada deyirsən IT-ya, o çipoçka daimi fırlanır və axırda kimsə lap belə üst rəhbər şəxs girməlidir o işin içində ki, hamısını yıxsın bir otağa, onları bir yeri otağa gətirib onun sonuna çıxartsın. Amma Agile da komanda cavab verir. Yəni, metodologiya olaraq çox yaxşıdır. Və tövsiyə də edirəm ki, buna geçsin, amma o transformasiyanın özü elə rahat keçmir. Çünki sən psixoloji özün dəyişməlisən, özü sənin düşüncən dəyişməlidir. Orada Rodibu deyir, orada nə müdür yoxdur, nə işçi yoxdur, hamı eyni statusudur və bir-birini də insanlar öz problemlərini, yəni belə, öz səhvlərini, komandadan o bir ən maraqsızdır ki, kim bacarmışsa komanda özü o adamı oyundan çıxardır da. Yəni, biraz bizim özümüzün mentaliteti, psixologiyalar ki, nəm yaxşı deyil, çürək kəsmişik, nə eləmişik, bunlar hamısı yaddan çıxmalı. Yəni, mənim özümə açığı ilk vaxt çox çətin idi, amma effektivliyinə 100% düşünürəm ki, bu həm tez, həm çevik bazara çıxışdır. Çünki IT arxada bəkilsə, yaradanda hansısa bir flow-da problem bıraxsa, elə bayaqdan səsləndirdiyimiz məqamlar olur da. Hansının ki, qarşı front tərəfini görmür və adi bir dənə səhv, sənin neçə vaxt əziyyət çəkdiyin məhsulu çıxarırsan, aparırsan, satırsan, biz də özümüzdə, misal üçün, həmişə belə bir misal gətirəm də ki, kimsə bir maşını istehsal eləyib, baxırsan, qəşə prezentasiyası olsun, keçirildi, götürdüm maşını, gedəndə bir dəfə tormusuna getdin, girdin ağaca. Sonra deyək ki, valla, bug idi, olmadı, nəmindir, texniki də hər yerdə olur, Google-da da olur, Amazon-da da olur. Yəni, bu mümkün olmayan bir şeydir. Sən dünya dağılsa, bəlkə də dünya ən yaxşı maşın olsa, sənin psixoloji o heç çox hafta sonuna qeyb o maşını almayacaqsan. Yəni, bu nümunə kimi burada daha az şans var. Çünki bu komanda olaraq hamısı bir yer yaratdığı və o komandanın içindəki bütün iştirakçılar, bütün proseslərdə olan adamlardır. Ona görə mən daha, mən düşünürəm ki, bu ən yaxşı effektiv metoddur. Biz artıq 2 ildir başlamışıq və bunun tam təkmilləşdirməsində görə hələ daimi işlər aparırıq. Effektivliyini, tez bazara çıxmaq şansını artırır. Yəni, bir qısa desək. Çox sağ olun. Biz axırıncı sualı alaq, axırdan. Kənan Hüseynov, BF Group. Mənim sualım belədir ki, mövcud etibarlı satıcılar var şirkətdə. Ancaq kənardan satış sorumlusu, satış müdürü gətirərkən onların üzərinə necə etmək lazımdır ki, demotiv olmasınlar həmin mövcud işçilər? Kimə ünvanlanmışdır, özür istəyirəm? Fərqi yoxdur. Hə, kim istəsə cavab verə bilər. Məncə Azad müəllim, siz? Onlar. Birincisi, biz əmin olmalıyıq ki, o satış müdürü həqiqətən də o işə dəyər qatacaq. Bir də idarə etmə bacarıqları var. Əslində, həm onun üzərinə biraz o məsuliyyət düşür, biraz da yuxarı rəhbərin üzərinə məsuliyyət düşür ki, bu adaptasiyanı həyata keçirsin. Yaxşı yolu olar ki, maraqlı bir team building edilər, dostlaşarlar. Dostlaşan, yəni, biri var ki, kommunikasiya iş başında formalaşsın onların arasında. Bir də var ki, biz tez müddətdə bir dostlaşdırırıq onları özümüz, yuxarı rəhbərin iştirakı ilə. Həmən təzə gələn meneceri yaxşı təqdim eləməliyik. Hətta ola bilər ki, dəvət eləməmişdən qabaq artıq bir-bir həmən satış əməkdaşlarına onun haqqında məlumat vermək ki, bax, onun gəlməyi necə sizin işinizə kömək edəcək, necə dəstək olacaq. İnandırmaq lazımdır ki, bu onlara da xeyirdir. Bu onlara da xeyirdir. Yuxarı rəhbər ola bilsin ki, satış əməkdaşına yetərincə vaxt ayıra bilmir. Amma birbaşa rəhbəri ona yetərincə vaxtı ayıracaq və kömək edəcək ki, daha da çox satıb, daha da çox qazansın, özünü yaxşı təminləsin. Yəni, bu aspektdən onları həvəsləndirmək lazımdır. Amma təbii ki, gələn rəhbərdən də çox şey asılıdır. Yəni, menedzer olmaq istəyən adamın özündə bu bacarıq olmalıdır ki, təzə bir kollektivə gedəndə necə o kollektivi qazana bilsin, necə o rəhbər işçi münasibətlərini qursun, bunu o da bacarmalıdır.
Yani Azərbaycanda həqiqətən də menecer çatışmazlığı ciddi var. Yani Azərbaycanda real satış əməkdaşı yetişdirən bir peşə məktəbi və ya institut yoxdur. Eləcə də real menecerlər yetişdirən də peşə məktəbi institut yoxdur. Kurslar buna çalışırlar, bizi kimi kurslar. Və menecerlərin də yetişdirilməyinə ciddi ehtiyac var. Adətən Azərbaycanda menecerlər bu biraz avtoriteti olan şəxslər olur, kollektivdəki onu götürüb menecer edirlər. Amma menecerlik təkcə ondan ibarət deyil. Daha bacarıqlı, daha yaxşı danışa bilən. Bu deyil də yəni iş. İşdə başqa şeylər var. Kommunikasiya bacarıqları, komanda quruculuğu, doğru motivasiya eləmək bacarığı və s. Bunların hamısına sahiblənməlidir. Onu yetişdirmək lazımdır həm də. Mən əlavə eləmək istəyərdim. Əslində burada sistem yanaşması lazımdır. Yəni, feedback sistemi formalaşmalıdır. Hal-hazırda mövcud olan satış sorumlusu nəyə görə satış müdürü qoyulmadığı ona izah olunmalıdır, əksik tərəflər bildirilməlidir və ona vaxt verilməlidir. Əgər o vaxt ərzində özünü formalaşdıra bilməsə, onun da razılığından təbii ki, gördüyü şəkildə, ədalət şəkildə yeni bir işçi gətirə bilərsiniz. Digər bir tərəfdən şirkətlər bəzən buna yeni bir baxış, yeni bir nəfəs ehtiyacı olaraq görüb başqa bir işçini gətirirlər. Hətta bəlkə də daxildəki işçidən daha az təcrübəsi olsa belə. Çünki bəzən insanlar çox işlədikcə iş yorluğu yaranır və inkişafa açıq nöqtələri görə bilmirlər. Ona görə şirkətlər kənardan da gətirirlər. Üçüncü bir səbəb ola bilər ki, çox işləmək əslində bir menecerliyə hazır olmaq demək deyil. Yəni, Joker deyən işçilər var, adlandırılan. Onlara nə tapışırsan eləyirlər. Məsələn, desən ki, divarı vur, qolunla qır, vurub dağıdıb keçəcək o tərəfə. Amma bir dəfə çevirib soruşmayacaq ki, biz niyə divarı qırırıq? Orada qapı var da, fırlanaq keçək. Elə işçi var ki, soruşacaq, yox. Tamam, sizə nə lazımdır? O tərəfə keçmək. Olar mən qapıdan keçim. Bu, o zaman şirkət rəhbərliyində gözündə fərqindəlik yaradır ki, yəni bu adama Joker deyil də, özü sağlam qərar verib, özü analiz edə bilməlidir. Digər bir tərəfdən də məncə hamımız bir yallı qəbul edək ki, bu şirkətlər humanitar məqsədlə qurulmur da. Yəni bunlar gəlir qazanmaq məqsədi ilə qurulur. Əgər o səni qoymaq istəmirsə, demək ki, səndə ona bir gəlir qazandıracaq potensial görmür. Onu açıq şəkildə kommunikasiya eləyib, onu öyrənmək lazımdır. Digər bir tərəfdən də bonus sistemi sağlam qurulmalıdır. Bəzən olur ki, menecerlərin maaşı işçilərin maaşından az olur. Yəni, bizdə də sürətli şəkildə pillələri qalxmağa çalışırıq. Xaricdə 20 il, məsələn, deyəlim ki, mütəxəssis olaraq çalışan var, 30 il menecer olaraq çalışan var, onların maaşları da fərqli olur, bonusları da fərqli olur. Əsas olan odur ki, həmin bonusun, az öncə Fərid bəyəndə dediyinə əlavə olaraq deyim ki, Murad bəyəndə sualına, mənim fikrimcə və bizim şirkət rəhbərində həmişə dediyi bir söz var, bonus əl çatan olmalıdır. Şirkət əməkdaşına vəd verdiyin ən maksimal həd reallıqda tətbiq olunan bir şey olmalıdır. Əslində, nə möcüzələr yaratsa da 1500 manatlıq satış edə bilirsə, sən ona 2000 manatlıq satış qoyub və bonus vəd edirsənsə, bu onlarda demotivəlik yaradır. Yəni, sənin bonus dəmin mümkün qədər əl çatan olmalıdır. Bütün bu sistemlər formalaşdıqdan sonra artıq, yəni o siz dediyiniz ədalətli, belə deyim də, yəni ələk metodu özü formalaşacaq. Orxan bəy, çox sağ olun. O qədər maraqlı çıxış eləmişsiniz ki, suallar kəsildimi, üzr istəyirəm zaldan. Yəni, vaxtımız məhdud olduğuna görə hamının suallarını cavablandıra bilmədik. Biz problem deyil əslində, yəni çay fasiləsində də bu sual-cavablar yəni, davam edəcək. Bəzilər suallar var idi ki, mən özümü gücdən saxırdım, özüm cavab verim, amma mən təəssüf ki, spiker deyiləm. Ona görə yaxınlaşıb sonra sual verə bilərsiniz. Biz seçməliyik. Bəli, bəli. Mükafatlarımız var, daha doğrusu hədiyələrimiz var, Mun Qrup şirkətindən, Unimetal şirkətinə və sizin kitabınız həmçinin. Mən spikerlərdən xahiş edirəm, hər həniz bir sualı seçin, onu hədiyələ təmin eləyək. Orada Unimetal şirkətinin əməkdaşı var, ona verin. Suallar verin. Onu sual seçməyin, çünki Unimetaldan hədiyə də var ona görə. Unimetal hansı, kim idi? Arxadan birinin bəyi var idi, səhv etmirəmsə. Muradın. Unimetal yoxdur, yox. Tamam. Mun Qrup şirkətindən səhv etmirəmsə. Ümumiyyətlə onun hədiyəsini mən əvəz elədim də. Hə, əla. Seçmişsiniz? Qalibləri seçmişsiniz. Biz bəli. Bütün korporativ şəkildə oturduq, qərar verdik ki, həm real olaraq ən maraqlı sual xanımlarda oldu, həm də öncəliyi xanımlara verək. İstəyirsiniz sırayla elə birinci hədiyəni elə ilk sual verən xanıma verək. Leyla xanım.
Sonra arkada 13. masada Əyləşən xanım var. Günay xanım. Aha, bir də səhv etmirəmsə. Leyla xanım. Bir də Əfsanə xanım. Leyla xanım gəlin səhnəyə. Siz xanım, siz sual vermişdiniz. Təbrik edirik sizi. Əfsanə xanım. Əfsanə xanım kim idisə o idi. Gəlin, gəlin. Buyurun. Xanımlarımıza alqışlar o zaman. Qabaqdan 8 mart gəlir, ona görə xanımları seçdi. Bilmem, bu yaxşı jest idi yoxsa ayrı seçkiliydi? Yəni burada pis nə var? Nini. Azad müəllim, siz kitabı hədiyyə edin, sizin... Bəli, mən də sevimli kitabımdır. Yeni gəlmişəm, bu kitabı mən Xəqani müəllimdən eşitmişdim. Möhtəşəm kitabdır, Leyla xanım. Buyurun, uğurlu olsun. Bəlkə özümüzü götürək. Çox sağ olun, hədiyyələri görəb, sağ olun. Hə, ona. İlk yerin sahibinə. Orxan müəllim, siz özünüzü aparmaq istəyirsiniz. Hə, doğru. Təbrik edirəm, çox sağ olun. Buyurun. Həm də model rolunda. Sağ ol. Artıq biz foyədə gözəl musiqi sədaları eşidirik. Arslan növrəsinin təqdimatında. Bu deməkdir ki, hər üç spikerimizə, həmçində moderatorumuza təşəkkürümüzü bildiririk. Təbii ki, suallarınız qalıbsa da networkingdə davam edəcək. Şəkil çəkdirir sizə, buyurun. Çox sağ olun çıxışlarınıza görə və qeyd edim ki, hörmətli qonaqlar, foyədə Sat Group şirkətinin, həmçində Akvin şirkətinin bir maraqlı bir müsabiqəsi var. Bilmirəm, şanslı olanlar, 6 qoşa, 6 qoşa ata bilənlər varsa, məncə çox şanslıdırlar. Gedin, yararlanın bu müsabiqədən. 30 dəqiqə sonra biz yenidən burada olacağıq, üçüncü panelimizə start verəcəyik. Bununla yanaşı, onu da xatırladım ki, qeydiyyat masasına yaxınlaşaraq da sertifikat əldə edə bilərsiniz. Thank you.